niyə gəlmişsən? Dalxanaya gəlmirdin çağırmaya məni. İndi bura niyə gəlmişsən? Burada villadır. Burada gözəllik var. Burada hər şey var. Dünənə yedirtdirlər, içirtdirlər. Dəlixanada mənə dayı iynələr bacı var. Dəlixanada bacı var, bax. Onlar səni kömək eləmədilər. Yox, tutdular əllərimi, iynə vurdular. Samirə xanım, bir dəqiqə. Mən nə deyirəm cavab ver, Samirə xanım. Mənim evimə neçədə gəlmirsən gecə? Gecə saat 3-də. Hə. Yatan yerdə məni ayırdı Şəlalə ki, Samirə gəlirlər, səni aparırlar dəlixanadan. 4 nəfər belə iri adam. Birinci dəfə necə qoluma girmişdilər? Yaxşı-yaxşı pişim-pişimlə aparmışdılar, bilmirdim hara aparırdılar. Amma bu dəfə dedi mənə Şəlalə ki, bəs səni dəlixanaya gəliblər, aparırlar, bəs alırlar səni məndən. Neyim? Axı Samirə, mən dözə bilmədim. Səni o vəziyyətdə qutardıq. Biz bütün musiqiçilər hamı qutardı, məni çıxartdılar dəlixanadan. İndi kimmisən? Başın yaş. Sən yatan paltarda necə verim səni onlara? Dedim Şəlalə, daha nəyim? Getdim, girdim hamama. Qaçdım, girdim, bağladım daldan qapını. Dedim ki, məni heç kim burdan apara bilməz. Çünki mən advokat tutmuşam. Advokatım gəlsin. Advokatım oxusun, mən latınca bilmirəm qardaşım. Oxusun, müqavilən göstərsin. Yox, bir dəqiqə sual verin. Sən sudiyasan, advokatsan. Yaxşı, bir dəqiqə sual verin. İndi sizi... Mən səni çıxartmışam, bacı. Yaxşı. O gün ki, dəlixanada məni döyürdülər, karsa salmışdılar. Onda bacı döyürdü. Karsa salmışdılar məni. Tələb eləyirdim ki, dəli döyürəm, komissiya tökün üstümə, yoxlanışdan çağırdım məni. Dedilər ki, tutdular əlimi, bastılar karsa. Hansı ki, kars bilirsiniz də, orada dəlillər dayı böyük bayrə çıxırlar, kiçik bayrə çıxırlar, yedirdilər, içirlər, orada döşək də yoxdur. Boş daşın üstündə oturmuşam, demişəm, daha dələt elədim. Heç kimə heç nə şikayət eləməyəcəm, buraxın mən. Buraxdılar, dedim, heç olmasa oğlumu çağırdım da, oğlum demirsiniz, yazıb, burax, saldı səni. Çünkü oğlum ağlatdı, apardı məni. Dedim, ama sən biraz tez durursan yuxudan, 8-də, 7-də durursan, sən anormalsan. Gedək həkimin desin sənə ki, ya, 8-də nə üçün durursan? Dedim, mama qurba, 8-də durmuşam, sənə üçün pomidor yumurta, salat düzətmişəm, yiyərsən oğlum. Bəs, çoxdan elə deyir anormalsan, sonra mən deyir halal eləməyi, mama mən üzr istəyirəm səndən, oldu dedim. Səhəri durdum yuxudan, yenə də pomidor yumurta pişirdim ucu, salat düzətdim, saat 10 idi. Gördüm ki, xoda salıb dayısı oğlu, yoldaşımın dayısı oğlu adı Vaqifdir. Xalqov Vaqif. Yəni, dedim, Vaqif gedirsən, operasiya, onda mənə də gözlə. Mən də gedim qapıda diyanım, sən mənə qardaşlıq eləmirsən, mən də bacı kimi diyanım, sən operasiya elə, qrijala. Atlandım maşınlarla, telefon təlləsim yadımdan çıxdı, dedim, ey, bir yox, eləyinirəm telefonu, kim axtaracaq? Fariz evdədir. Ev telefonu toy yazdırsalar mənə qarmona sinsatıra. Mən qarmon ustasıyam, gözəl. Mən sinsatır ustasıyam, mənim çəkilişlərim var. Mən, bacım, Nialitdə, nəvəsi üçün, ayın 27-si, ad günü eləyəndə, mən orada çalmışam, disk bundadır. Dəli idimsə, bacım canlı niyə çatırsa? Yaxşı, sual verirəm sizə. Bax, sizin nə bacınızın, nə marağı var ki, siz dəlixanaya saldınız? Mənim, yoldaşım, yiyib bulan belini ki, sizin bacınız pozğunluq eləyir, ayrılır mənə. Məndən ayrılmaq istəmir. O qədər gözəl qadın olmuşam ki, yaxşı, ağıllı, 26 ildir mən onun sözündən çıxmamışam heç vaxt. Hindi gözləyirdim ki, qızını yola salım. Deməsinlər ki, atdın, getdin, bax, qız ortada qaldı. Qızını 29 avqustda yola salmışam, toyunda iştirak eləmişəm, disk qızdadır. Yoldaşımla bir yerdə oturmuşuq. Baxarsınız, mən orada özümü necə aparmışam. Sonra, mənə baxmadığına görə yoldaşım əl qaldırırdı, söyürdü məni. Gedib bacılarıma deyirdim ki, söy, deyirdi, ailə üçün də özüm bilərsən. Bax, bu bacım, bir də böyük bacım varsa olmaz, 62 yaşında. Dedim, yaxşı, qarışmırsınız, ev yoxdur. Mən məktub yazmışam Mehriban xanıma. Mehriban xanıma Şəfayədə olduğum kimi, propiskam Şəfayədir, məktub gedib xanlara. Gedmişəm, deyirəm ki, bacım verib məktubu mənə. Açıq vəziyyətdə cırıq-cırıq. Deyirəm, bu məktub mənə məxsusdur. Niyə açılıb? Deyir, Füzuli verdi mənə, açıb oxuyub. Füzuli gördü ki, Mehriban xanım cavab verib mən məktubuma. Daxil işlərdən gəlim. Sən, indi bir... İndi iki dəfə, üç dəfə polisə getmirsən. Əcəb, əcəb eləmişəm, getmişəm. Eləyib. Samirə o döyməyib baxı sənə. Döyüb məni. Yox. Döyüb məni. Samirə kimdir? Samirə mənəm. Abukəcdə. Və kim sizi döyüb? Füzuli. Yoldaşınız. Bəli. Oğlum gəldi Xarkovdan. Mənim əllərim göm-göy idi. Mənə polis... Mənim böyük bacım baxıb bütün onun bədənini. Heç biri göm. Bacım, bəkəm, ekspert də işləyir. Bəkəm, sən ekspert də işləyirsən. Sən çox əyibdir ki, neçə ildir
Sən sirlərin üstünü örtmüsən qızınla. Mən sənə də məhkəməyə verəcəm. Bəs ki, sən belə gəldin bu mənə. Neçə il mən sizi ancaq, ancaq advokatımın yanında. O ki, məni kim dinləyəcək? Bəsdir. Bəsdir bu qədər. Daha suallısına verim. Mən orada sirlərin üstünü açıcam. Vəkiliniz var. Mənim vəkilim var. Vəkilim var. Deyirəm, bugünkü gün tapdalanırsa, mənim sesimi Mehriban xanım eşidəcək. Mən yalvarıram o Mehriban xanıma. Mən məktub göndərmişəm, cavab almışam. Mənim əlimdə məktubla gedirəm. Ay qardaş, biz bunu evə aparmaq istəyirik. Ailəsinə yiyə durmaq istəyirik. Mən boşanıram. Deyirik, ailəsinə yiyə dursun. Mən durmayacağım. Böyütmüşəm, 19 yaşında Xarkovda oxuyur universitetdə. Özü, özü qızmıyor. Təhsil vermişəm, sənayi pedagogunu tutarım. Bala əlləri pul tutub, istəmirəm, alırlar pullarımı bəndən. Özüm-özümü dolandırıram. Aliment istəmirəm. Heç nə istəməmişəm. 6 aydır tək oturmuşam. Mən qapısına pul üçün gedməmişəm. Mən özüm dolandırıram özümü. Hüquqlarım nədir? Nə qazanmışam? Yoldaşımla tən bölünəcək. Fardı. Mən yoldaşımla əziyyət çəkmişəm. Mənim üçün balalarım əziyyət çəkməyib. Yoldaşım gəlib mənim 47-mi çəkib toylara aparıb. Mən onun haqqını danı bilmərəm. Gedin görün mən hansı evdə yaşayıram, mən evdə. Mənim yoldaşım amma super remont, duş kabinalı evdə. Mən onu ata bilmərəm hələ. Yaşlıdır. Yaşlıdır. Mən onu atmamışam buğa. Dindir onu. Əgər mən onu qovlamışamsa özüm yaşayıram. Onu da süzmə. Nə istəyirsiz eləyə bilərsən. Mən demişəm Fariz olmaz, papayet. Mən yoldaşımı barışdırmışam oğlu ilə. Şeydi, xala, bax, bir söz deyim sizə, bir dəqiqə sual verim də sizə. Bax, bu yoldaşınla problemi varsa, bunun sizə nə adiyyatı var? Nə adiyyatı yoxdur, mən bir bacı kimi həmşə istəmişəm ki, olan mehribansız olsun. Həmşə gedmişəm, demişəm ki, ölçü götürmüşəm, bir öz ailə də özüm bilərsən, gedək mənə qoşul. Yox, bu bunun şəxsi işidir, yəni şəxsə yatırdır. Deyib mənə qoşul, gedək polisə, yol görsək. Deyib mənə qoşul, gedək polisə, ərimdən şikayət edib. Demişəm, Samirə, eləmə, əyibdir bizim üçün. Bizim anamız tanınmış olur, biz özümüz tanınmışıq. Ziyalı ailəyik, əyibdir, eləmə. Bizi qoyub, gedib hansısa bir padroqasını. Nə danışıb. İndi deyir ərim, ərinin dalıca nələdir. Aslında mən Füzuli ilə barışmışam, sən kimsən? Ərzə yazıb qoyub. Siz bir yazıb, Füzuli. Mən də deyirəm ki. Bu bunun şəxsi işi, də gəl verə deyək. Mən də deyirəm, atam Dağışdıqca ses düşür. Aha. O bu dünənlər, mən ona zəng eləmişəm. Dedi, ay can, dedim atam, başıma dönərəm sənə. Uşaqların əlində qoyma məni. O dəfə sizin problemi uşaqlarınızla mı? Bəli. Nə edirlər sizə? O dəfə qızım saldırıb, indi bu dəfə də oğlum saldırdı. 15-də qızım saldırıb məni. İndi mən ekspert məhkəcəm, əgə dəliyəmsə, sürən gün məni allatdı, soxdu dəlixananın içinə. Deyir ki, qoy bir dənə həkim düzün ki, sən anormalsan, nə üçün 8-də durursan? Deyirəm, oğlum, sanitarlar eşidirdi görüş otağında. Deyirəm ki, oğlum, 8-də durmuş mama, boğur səni, deyir yox. Mama, bığır yetdikdə tutmursan, deyir yox. Deyirəm, bəs nədir sənin problemin, saldın bura qaçdın məni? Özü ac qılırsan, mən buranın xoreyini yiyə bilmirəm, mən sizin az neymətlə böyütmüşəm. Real market mənim evimdən 200 manat, 300 manat, bir dənə xala denikim var, şqaf. Gəl, get evimdə çəkiliş elə, gör mən onları necə yaşatmışam. Sizdən bir sual verim. İndi deyirlər ki, sən dəlisən. İctimai nümayəndələrlə, ümumiyyətlə, jurnalistlər və digər, belə deyək, hüquq müdafiəçilərlə, siz razısızmı ki, komissiya təşkil olunsun, bəli. Sizin psixi durumunuz yoxlanırsın? Bəli, mən komissiya təşkil edirəm. Mənə o ki, 15-də, bir də İstirən günü məni, sevgililər günündə, İstirən günə qədər yatızdırıblar. Sonra bu musiqiçilər hamısı eləyiblər, zavastovka eləyiblər ki, Füzuli, biz bilirik o dəri dövr, İstirən gün toy çalırdı bizi ilə. Çartdır, yazıq da inələr vururlar. Hələ sizə deyəcəm mən nə inələr vururdular mənə. Nə inələr vururdular? Vururdular. Mən onu danışacağım özümüz. Qatmın yanında. Yaxşı? Yaxşı? Karsa salıblar məni. Niyə karsa salıblar? Niyə? Bax, əllərimi deyirəm ki, görsət amplanı, görüm üstündə nə deyir. Yazısını oxu, vur mənə. Deyir ki, sən icazəmiz yoxdur sənə amplanı görsədə. Deyirəm, niyə? Deyir, icazə verməsən, əllərimi tutub polislərlə vuracaq sənə inənim. Bax, budur. Çırpınmışam əlindən. Bax, əlindən çırpınmışam, patpoja gedib, salı bilmirəm ilə, axır tutdular əllərimi, vurdular, gör nə hala salıblar məni. Nə inəmişdim ki, oğurluq eləmişəm, dövlət malı yemişəm, baş kesmişəm, ev yarmışam, xaiş edirəm, uğurlarımı mənim tapdalayanların cəzasına çatmalıdır. Mən bu qədər, xüsusam.